Selam, sabahınız hayır olsun. Burak Oğuz Ayon yukarı süzeceğim dedi. Cenab-ı Prezident'in ayırdığı müəyyən bir vəsait nəticəsində güya ki, insanların rifahını yaxşılaşdırmaq məqsədindən və belə bir su çəkiblər yuxarı üstü kəndindən. Bir təxminən bir 5-6 aydır bu. Göstərim sizə. Suyun çəkilməsinə baxmayaraq, bu krantların çəkilməsinə baxmayaraq hələ də bura su gəlmir. Baxın, qanunsuz yerlərə gətirib qoyublar. Heç kimin, yəni ələ çatmayan yerlərə qoyublar. Dağlardan isə cənab prezidentin bu dövlətə, millətə çəkdiyi, nə bilim, qayğı, sevgi nəticəsində bu dağlarla su çəkilib, amma o suyun nə vaxt veriləcəyi bilinmir. O dağlarla su çəkilib, bu isə bizim ərazidir. Ərazidə bir az yaşıllıq var. Yaşıllıq həyatdır məncə. Yaşıllıq, nə bilim, insanların HQ deyilən bir maddə var da. Bu maddəni təmin edən bir şeylərdir. Amma müəyyən Tovuzda məmurlar var ki, onlar yalnız öz istifadələri üçün bax bu suyu istifadə edir. Bacara bilmirik. Bu kasıb kənd cəmaatı qalıb bu haranlamış, biraz nə bilim kökəlmiş məmurların əlində. Zəhmət olmasa bunları işıqlandırın ki, bəlkə bunlara dərs ola. Öz əkin sahələrini, öz kartoşka sahələrini, nə bilim, öz çuğunduru, semişka sahələrini sulamaqla bizə növbə gəlib çatmır. Bu su bölgü bilmirəm nə cür olur. Hər dəfə mən onlara irad tuturam ki, biz də insanlıq, biz də bu xalqın nümayəndələriyik. Bizim də haqqımızdır bu sudan istifadə edilmək. O işçilər bizə deyir ki, sizə növbə çatmayacaq. İyul ayıdır, iyul ayıdır. O sudan cəmi biz bir dəfə ya iki dəfə istifadə eləmişik. O suyun gəliş yeri buradır. O qədər xoşduydular ki, bu dövlətin pulunu yemək. Su yalnız dağlardan çəkilib, 3-5 saat ərzində bu su gəlib çatır bizə. 1 saatdan sonra da suyu bağlayırlar ki, suluyardız.